Sosial mediada ailəsinə müraciətlə çəkdiyi videosu ilə hər kəsi kövrəldən Şəhid Şahin Allahyarovun oğlu dünyaya gəlib. Big Az xəbər verir ki, bununla bağlı xəbər sosial mediada yayılıb. O videosunda ailəsinə müraciətlə oğluna öz adının verilməsini vəsiyyət etmişdi. Elə körpənin qulağına deyilən ilk söz, atan səni çox istəyirdi, olub. Və atasının istəyi ilə öz adı verilib.